Hamza salmasam mən bura bu sizlərə təkcə oyun oynayırıq. Yəni 5-6 dənə video çəkdim olmadı. İndi bunda inşallah maraqlı olar da video. Hətta kefim yoxdur şey. Kefim yoxdur şey. Ağlamaq istəyirəm. Amma yenə də çəkirəm. Abi bu ayaqdan 5 dənə. Ay, səsim ayda. Səsimə nə oldu ya? Bayağı ayda. Abi görs. Sizlər üçün vəziyyətlərdən çıxıram. 6 abunəçi. Hə, sizlər üçün. Hə. 6, nəysə. Özümüzü bir abunə eləməyə çox ehtiyac yoxdur. Abunə olub dəstək edə bilərsiniz. İlərdə çox böyük kanal olacaq. Bilirsiniz bunu. Taksi oynayırıq, öz kararımızı qururuq, nəysə, deyəmədim ya. Hə, qısacası taksi oynayın. Bu yabır eləməyə ehtiyac yoxdur özünüz. Taksi oynayın. Bu qədər basit, bu qədər, yəni, asandır. İndi bunun qabağına, ay, vurmama, vururdu. Cəmin, cəmin, qısadmı, hə, deşək, indi sola dönmüş. Yuxarıda gördüyünüz kimi, sol yuxarıda oxu takip edirik. Çox yol gəzəndə çox yol, çox pul verir. Amma tez, amma istədiyi yerə tez çatdıranda az pul verir. Amma qəribə şeydir. İndi bütün şəhər gəzəcəm, amma dur nə qədər pul verəcəm. Mən öz başıma gəzəm, gömüşlər yoxdur. Gömüşlər yoxdur, öz başıma üçün gəzirəm. Belə yəni müştəri şikəst edib qoyacaq avariyalarda. Anəsə. Az başım üçün gəzirəm. Çünki maşını təmir də elətdirə bilərəm gözlə. Benzin zat yığdıra bilərəm gözlə. Benzin bu yuxarıda olmalıdır, yəqin. Deyəsən, mənə bildirmə qədər. Bax, bir ki, baxın, bax, pula baxın. Mənim şansım yoxdur da, mənim şansım yoxdur. Hər dəfə belə eləyəndə restart verir. Qırılma da, qırılma. Maşın dayanaqlığı yoxdur, heç olmayıb, öz də maşın. Ooo, sağdan soldan oxa, ooo, girdilər. Quranın dosunu beynimi xarab elədilər, gizcək, gizcək. Bilən, videoda nəyət sənə? Nəyət sənə? 2 dəqiqə səs oldu. Ay, da səsimə yenə nə oldu? Yuxudan tıza durmuşam bu arada. Heç əl üzümü yeməmiş, əl yeməmiş video çəkirəm. Ağlamağa gəl, qız səsini oxşayır səsini. Hə, nəysə. Ay, səhər tezdən durub sizə video çəkmək. Nəysə, özüm bir abunəyəm, onsuz da 6 abunəçim var. Özüm çox bir abunəyəm, onsuz da 6 abunəçim var. 3 dəqiqə təzə olur. Nə oldu buna? Niyə gizli şeylər göstərsən, niyə? Nə deyir, hə? Buradaymışlar, hə? Nə burada? Hə, zülüm. Zülüm sən, gəm buradan bilin, hə, gəm. Mənim adam çılğın taksi. Demək, oturduğum, siz nə var ki, oturduğunuz taksi söhbət. Nə var ki, oturduğunuz yerdə pul qalsın, bizə heç müştər gəlmir, qısa yox. Nə oldu, biz pul, işdir bizə bir kəhə, bu nədir ya, baba. Maşın sürməklə, əlim qurduya maşın sürməkdən, başqa iş var ki, yox. Kəf, sizə oturduğunuz yerdən pul qazansınız. Siz niyə inirsiniz göyə? Donbalaq zələk, sizsiniz. Donbalaq bilməyənlər üçün tərs açmaq. Nəysə. Siz niyə inirsiniz göyə? Düşdürən sözü olmasın, amuda qalqın. Yəni, iş edirsiniz, yəni. Oturduğunuz yerdən, yəni, hər taksi belə deyirdi, yəni. Siz oturmursunuz, yəni, Türkün məsələ. Yəni, siz oturmursunuz. Hə, nəsə, işimizə davam edir. O, sıra az burada qəşəmək, gəl. Özda, nəsə. Nəsə. O, çox başqa illər deyir. İndi oyunda belə çox qəribəlik var, xəstəlik var, yəni. Xiyar demədim, xəstələrim, xiyar deyindir dedim, nəsə. Nə danışdığım haqqında heç bir, yəni, milim fərqim yoxdur, milim fərqi deyirəm, milim fikrim yoxdur, nəysə. Drift taksi, Allah, drift taksi. Mən yerinə çatdırmayacaq indi, mən bunu deyiməyək, çünki bunlarda və anormallıq var. Yəni, yerinə istədiyi yeri tez çatdırır sənə, az pul verirlər, amma
Bütün şəhəri gəzirsən, çox pul verirlər. Yəni deyim nətər, yəni başa düşməyənlər üçün deyim. Yəni çox yol gəzəndə, yəni çox normaldır. Yəni bütün şəhər gəzəndə çox pul verir. Yəni hər yer gəzəndə, yəni çox yol gəzsən, çox pul verir. Az yol gəzsən, az pul verir. Yəni istədiyi yerə də fərqi yoxdur. Yəni belə bir xəstəyik var. Məsələn, düz yol gəyirəm, aşağı bax, aşağı, ən aşağı. O, benzin qutarır, ayda, benzin harada olurdu. Ayda, benzin, mənim şanssızlığım var, benzin deyirəm. Quranam da olsun, əlim saç bir şeyə deyəcəkdi. Ay, video qutaracaqdı, o, boş-boşuna xiyar kimi danışacaqdı. Ay, öldürərdim özümü. 5-ci dəfə deyər, şey bu, 5-ci dəfə! Həqiqa, 150 bəsimizdir, 150 bəsimizdir, 150 belə yolda elədik, düzdür. İndi gedəndə də biraz pul gələcək, indi laf deyək. Belə, taksili belə işləyək. Yəni, doğuçayət də belə deyil, amma. Bu oyunda belə deyək, hop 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 hop. Gedirik, haraydı? Haraydı, haraydı. Nəsə, haraydı. Nədən şirirək biz? Drift style. Çox iyi olur. Bir gələndə də, o, 200. O, 200-200-mizi verdi. 200-200-mizi verdi, 200. Yəni, 200 təmiz para. Taksilikdə təmiz para. Adidə bilirsiniz. Şəhər sürpçülük. Nədən aşağıma mən? Hoppa. Düş görüm. 200-ümüzü qəşəyə aldıq. Pa. Reklam öldürdü mən. Və tamaşaçılar gördüyünüz Jimmy. Hadi, hadi. Söhbət ardan ora çıxdı ya. Anaysə, 204 bulmaz. Bir dənə eləyək. Yox, məncə videoyu burada sonlandıraq. Videomuz bura qədərdir, videomuzu sonlandıraq. Daha çox bu belə video, oyun videoları cəməsiz like atıb bildirimi danışamadım. Nəysə, restart verdi. Amma nəysə, olsun. Olsun. Dostlar, daha çox bu videolardan gəlməsi üçün like atıb bunu bildirməyi unutmayın və xoşca qalın, xoşca, hadi bəs deyə, nəysə. Daha çox bu videolardan, oyun videolardan gəlməsi üçün like atıb bunu bildirməyi unutmayın, sağ olun, salamat qalın. Like atın, like. 6 abunəçi var. Sən canım, baxırsan da, sağ olun, yaxşı. Yəni, qabağa getməyək. Xayiş eləyirəm, bir dənə abunə ol, like atsan, nə heç nə istəmirəm, duaların yenə etsin, o qədər də o cənnətlik dua elədik, nəysə. Dedi, nə qədər dedi, daha çox bu videoların gəlməsi üçün like atıb bunu bildirmə və sağ olun, salamat qalın. Sağ olun, salamat qalın.